Türkiye'nin Malatya şəhərində zəlzələdən sonra dağıntılar altında qalaraq vəfat edən Azərbaycanlı tələbə Şahin Vəliyevlə vida mərasimi keçirilir. 21 yaşlı Şahin Vəliyev bugün Gəncədə torpağa tapşırılır. Şahin Vəliyev yeni Səbiskar qəbirstanlığında torpağa tapşırılacaq. Türkiyədə baş vermiş zəlzələdə həlak olan Azərbaycanlı tələbə Gündüz Nəzərzadə ilə Sumqayıt şəhərində vida mərasimi keçirilir. Vida mərasimində mərhumun ailə üzvləri, ictimaiyyət nümayəndələri, şəhər sakinləri və s. şəxslər iştirak edir. Çox ağırdır, çox ağır hadisədir. Bizim nəslinin birinci nəvəsidir. Xatırladaq ki, Türkiyənin Malatya şəhərində fevralın 6-sında baş verən zəlzələnin təsirindən uçub dağılan binanın altında qalan Azərbaycanlı tələbələrdən 4-ünün meyidi tapılıb. Onların meyidləri uzun axtarışlardan sonra fevralın 14-də dağıntılar altından çıxarılıb.